Nələri istəyək? Nələri istəyək? Əleyhissalam bu xütbədə buna cavab verir. Sadə cavab. Qurratu aynihi fi ma la yazul. Buyurur ki, gözünün işığı, gözü, göz belə deyə də düzgün tərcümə eləyə. Gözü əbədi şeylərlə işıqlanır. Nəhayətsiz şeyləri görəndə istəyini ona salır. Ona tamah salır əbədi şeylərə. Aradan getməyən şeylərə könül bağlayır. Aradan gedəcək şeylərə yox. Ve yabqa vechu rabbike zel celali vel ikram. Ve yabqa vechu rabbike zul celali vel ikram. Celal ve kerem sahibi olan Allah'ın vechi kalacak. Kullu men aleyha fan. Kalan her şey fanidir. Demeli, bırak ona bağlansın. Nezaret ile başka şeye bağlanmasın. Bak bunun için biz bu dünyada yaşayırız. O nefs sarmaşığını yönelt bağlansın. Sonsuz, sonu olmayan, əbədi olan şeylərə bağlansın və müğayyət ol ki, sağa sola tez əyilir, müvəqqəti şeyə bağlanan kimi qopardı. Bu belə nəfslə mübarizə bu deməkdir. Bundan müğayyət ol. Sarmaşıq sözünü təsadüfən seçmədik. Sarmaşıq sözü, eşq sözü var ərəb dilində. Əşəqə eşq sarmaşıq kökündən gəlib. Sarmaşıq kökü, eşq kökü eyni kökdür ərəb dilində. Bütün insanlar aşıqdır. Hamı burada oturanlar, küçədə gəzənlər, aşıq olmayan yoxdur. Aşıq olmayan yoxdur. Sadəcə məşuqları fərqlidir. Düzgün məşuq seçməyə gəlmişik dünyaya. Ki bizim ruhumuz əslində onu istəyir. O əslindəni tapmaq lazımdır. Düzgün məşuq seçməyə gəlmişik. Elə bir məşuq seçəsən ki, dərdüvə dəyən məşuq olsun. Cavab verən məşuq olsun. Sevgili de, yani məşuq sevgili. Bir adam görsən aşıqdır, məqam aşıqıdır, vəzifə aşıqıdır. Hər şey ona görə eləyir. Bəsən özünü də yığışdırır, nəfsinlə də mübarizə aparır. Ona görə ki, bu yaxşı deyil də, mən filan vəzifəyə iddialıyam, özümü elə aparım. Ona görə 100 dənə çərçivəyə girir, qəribə də adamlar ona görə hər şeylə mübarizə. Dinə çatan da deyir, nə oldu bunu deyirlər. Bəs sən ay namərd, filan məqsədə çatmaq üçün 100 dənə çərçivə özün könüllü qəbul edirdin. Niyə orada deyinmirdin? Niyə növbə Allaha dinə çatanda başlayırsan deyinməyə? İnsanların hamısı aşiqdir, istisnasız. Nələrəsə biz bağlanmışıq, birimiz uğura bağlanmışıq. Ancaq uğur düşünürük. Day anlamırıq ki, bəzən uğur uğursuzluqdadır. Uğursuzluq yeni uğurun qapısıdır. Uğur, uğura can atayan, amma uğuru hədəf eləmə. Bir dənə sual verim sizə. Mətlub olmaq, talib olmaqdan yaxşıdır. Elə deyil, mətlub nədir? Mətlub yəni sevilən. Biri var sevilən olasan, biri var düşəsən sevgi dalıca. Hamı deyər ki, mətlub olmaq, yəni sevilən olmaq daha yaxşıdır. Sevilmək sevməkdən daha yaxşıdır. Daha rahatdır adam üçün, elədir də? Xanımlar, əslində xanımın kişidən bu baxımdan üstünlüyü var ki, xanım oturur, istəyənlər gəlir, o seçim eləyir istəyənlər arasında elçiliyə. Xanım burada daha aramdır, seçən budur. Aşıqlar gəlir, o onların içindən seçir, sevilir, sevilir. Allah görün nə buyurur bizi yaradanda. Allah buyurur ki, mən sizin talibinizəm. Sizi sevən mənəm. Mən sizi sevənəm. Kim cavab verər mənim eşqimə, mənim sevgimə? Yaradılış budur, bax. Sevgi partlayışıdır. Sevgidən xəlq elədim. Sevgidən yaratdım. İndi sual verirəm. Cavab verərsiniz mənim sizə olan sevgimə? Kim mənim sevgimə müsbət cavab verər? Görsən nə ilə doğulmusan, ay insan. Sən böyük bir sərmayə ilə doğulmusan. Sənin zərrə-zərrəndə Allahın sənə olan sevgisi var. Allah sənin aşiqindir. Yaratması eşqə elan eləməsidir artıq. Mən şair sözü danışmıram. Başa düşürsünüz. Heç vaxt mənim sözümü o şəkildə qəbul eləməyin ki, mən zövqlü söz danışıram. Siz bu
həqiqəti danışıram. Yəni gedib soruşa bilərsiniz, öyrənə bilərsiniz. Yaradılışın sevgidən başqa səbəbi yoxdur. Sevgi bizi xəlq eləyib. Gör nə ilə doğulmuşuq. Onun sevgisi ilə doğulmuşuq və biz bir ömür neynəsək o sevgiyə cavab veririk əslində. O sevgiyə cavab veririk. Nəticədə nə yaranır? Namaz, oruc, həc, zəkat, xums, cihad. Hamısı sevgiyə cavab vermək cəhdidir. Sevgiyə cavab vermək cəhdidir. Axırda da başa düşürsən ki, acizsən bu sevgiyə cavab verməkdə və dünyadan köçürsən. Görsün ki, mümkün deyil. O sevgi ki, o qədər şiddətlidir. Neynəsəm azdır. Çünki onun sevgisi əvvəldən çox şiddətlidir. Sən cavab verdicə onun sevgisinə daha da artır. Daha da çoxalır. Sən onun sevgisi ilə doğulmuşsan. Ona görə Allah bizə deyir ki, sevgi dilənçisi olma. Adamları pis günə qoyan bu sevgi dilənçiliyidir. O mənə belə salam verdi, bu mənə belə diqqət elədi. Bunun içində varayıq biz. Günümüz belə-belə şeylərdən keçir, ömrümüz keçir. Orada mənə belə qarşıladılar, orada filan qədər maşın gəlmişdi, burada filan qədər adam gəlmişdi. Bu belə-belə şeylərlə. Allah deyir ki, səni sevən sevir, mən sevirəm səni, nə işin var sənin? Səni sevən sevir, mən səni xəlq eləmişəm, sənə elan eləmişəm, eşq elan eləmişəm. Nəyin çatışmır? Düşmürsən ona buna göz dikirsən, biri diqqət elədi, olur sənə üçün yaxşı oğlan. Biri biraz indi fikirli oldu, olur pis oğlan. İllə dava edirsiniz bu diqqət üçün, filan üçün. Məscidə gəlmişik Allahın sevgisinə cavab verməyə. Sevgi dilənməyə yox, sevirəm artıq deyir, gəlirik onu sevgiyə cavab verməyə. O da yenə sevgi yağdırır. Amma əksəriyyət necə yaşayır? Əksəriyyət qapı-qapı gəzir, nəsə əldə eləsin. Allah bizə deyir ki, varındır hər şey. Varındır, artıq varındır. Doğulmuşsansa varındır. Ən zəngin sənsən yaratdığımın içində. Allah səni sevib, bəyənib. Biz artıq uğurluyuq, doğulmuşuq. Uğurlu olmaq arzusu ilə yaşamayaq. Biz artıq uğurluyuq, şanslıyıq. Çünki biz varıq. Bizi vücuda gətiriblər, bizi sevirlər. Bu nə gözəl ruhiyyədir. Bütün bunları mən niyə dedim? Mövzumuz istəklərdir. Biz bir çox şeyləri istəyirik, çünki Allahın sevgisini hiss eləmirik. Hey, onun yanında hörmət artıraq, bunun sevgisini qazanaq. Dilənçi həyatıdır bu həyat, dilənçi həyatı. Dilənçilik elə pul dilənmək deyil. Hörmət dilənməkdir, məhəbbət dilənməkdir. Allah bizə elan edir ki, sən zənginsən. İmam Hüseyin ağa deyir, səni tapan nəyi itirib Allaha deyir. Səni itirən nəyi tapıb? Bir cümlədə hər şey deyib. Allahı tap və bil ki, səni sevəni tapmısan. Mən həyatda nəsə olum demə. Sən artıq böyük şeysən, varsan. Böyük bir kəssən. Sən doğulanda artıq çox şeysən. Sənə Yaradan eşq elan edib səni yaradıb və sən cavab ver bu eşqə və çoxaldı o eşqi. Özünü sevilənlər kimi apar, üzr istəyirəm, çox-çox üzr istəyirəm ifadəmə görə, özünü düşük kimi aparma, üzr istəyirəm sözüm. Allahın sözü budur ki, biraz özünüzə çəki düzən verin. Özü sevilənlər kimi apar, sevgi dilənçisi kimi yox. Sən sevilirsən artıq. Öz də Səni çox böyük varlıq sevir. Çox böyük varlıq sevir. O qədər böyüdür ki, onun səni sevməyi səndə təkəbbürə yer qoymur. Bilirsiniz, əksinə onun sevgisi xəcalət gətirir, səni əridir. Səni məğrur eləmir, qürurlandırmır. Sən borclu hiss eləyirsən özü. O elə bir böyüdür. O qədər böyüdür ki, sevgisi ilə səni qürurlandırmır. Sevgisi ilə səni əksinə əridir. O, heç nəyə ehtiyacı olmayan aşiqdir. Belə deyək, bu sevginin tərəflərinə baxın. Heç nəyə ehtiyacı olmayan aşiq, ehtiyacdan ibarət olan məşuq. Üçüncü şəxsə ehtiyac var. Heç nəyə ehtiyacı olmayan aşiq və vücudu başdan ayağı ehtiyacdan ibarət olan məşuq. Gör, bunların arasında nə həngamə yaranır? Eşq macərası yaranır.
Bunu da dikkate hiç çekmir. Keyfe baktı ondan sonra. Bunu başa düşebilsek bütün vücudumuzla, isteklerimizi bu kontekste başlayacak idare eləməyə. Onda isteği idare eləməyə asan olur. Bizim çox isteklerimiz az gözlüyden doğur. Az gözlüyü de o sevgini hiss eləməməyindir. Gözü tox olan adam ki, bilir, sevilir, özü de məni sevən sevir. Başkaları tərifləyəndə, Həzrəti Əl-Əsan deyir ki, onu tərifləyəndə narahat olur. Deyir, qarışmadan, mən sevən sevili sənin tərifin məcun önəmli deyil. Tərif onu oynatmır yerindən. Amma adam da var, bilir, bir dənə yaxşı oğlan son deyir, vəssalam, məsdi həmin gün. O məsdiyində dalıca acılıq gəlir. Çünki mütləq biri də tapılacaq deyəcək, yaxşı oğlan deyilsən. O da tapılacaq da, hamı bəyənməyəcək. Ona görə nastroyensi, belə deyə, əhval ruhiyyəsi həmişə stabil deyil. Yaxşı söz eşidir, sevinir. Pis söz eşidir, kədərlidir. Və belə, dəyişkəndir.